keçiriləcəkdir. Test mərhələsi 14-18 iyul 2026-cı il tarixlərində keçiriləcəkdir. Bu test mərhələsinin keçirilməsi üçün Naxçıvan Muxtar Respublikasında da 2 imtahan mərkəzi ayrılmışdır və bu imtahan mərkəzlərində 1100-dən artıq namizədin iştirakı nəzərdə tutulmuşdur. Naxçıvan Muxtar Respublikasında imtahan mərkəzlərinin test mərhələsi keçirilməsi üçün qanunvericiliyin tələblərinə uyğun olaraq namizədlər üçün hər cür şərait yaradılmışdır. Bu fənlər üzrə namizədlər öz bilik bacarıqlarını sınayırlar. Müsabiqəyə ümumilikdə 180 təhsil müəssisəsi üzrə 552 vakant yer çıxarılıb. Müəllimlərin işə qəbul imtahanında iştirak elədim. Sualların quruluşu mənim üçün uyğunluydu. Yəni, ixtisasdan yaxşı yazdığımı düşünürəm. Vaxt bölgüsünü düzgün edə bilmədiyimə görə biraz çətinliyim yarandı, amma ümumilikdə yaxşı idi. Daha yüksək ola bilərdi əlbəttə ki. 65 bal topladım. Bu, yəni balım məni qane eləməsə də daha yüksək olacağını düşünürdüm. Test imtahanında iştirak edən bütün namizədlərə uğurlar diləyi ilə Adilə Səfərova, Tərlan İbrahimova, Namiq Abbasov, NTV Xəbər.